Hər kəsə salam, TV Show Magazin kanalımıza xoş gəldiniz. Müğənni Xatirə İslam Instagram hesabında izləyiciləri ilə atası ilə rəqs etdiyi görüntünü paylaşıb. Həmin videoya şərh olaraq belə yazıb. Məclisdə atamı gördüm, atam da çox kövrəkdir mənim kimi. Həmin görüntüləri sizlərə təqdim edirəm, siz də videomuzu bəyənməyi və gözəl şərhlərinizi yazmağı unutmayın.